Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədri İsmail Seragelcin ASTV xəbərə müsahibə verib. Forum çərçivəsində təhlükəsizliyi və enerji məsələlərinə toxunuldu. Ümumiyyətlə, dünyanı narahat edən bütün problemləri əks etdirirdi. İndi isə biz gəldik Qarabağa. İşlərin aparıldığı əraziləri görəcəyik. Qarabağ yenidən qurulur. Xüsusilə də Şuşa. Şuşa mədəniyyət şəhəridir. Böyük əhəmiyyət kəsb edir. Mən ötən ildə burada olmuşdum. Buralarda irəliləyişin olduğunu görə bilərik.